Azərbaycanda devalvasiyanın olması ilə bağlı bir sıra iddialar vətəndaşlar arasında təşvişə səbəb olub. İnsanların manata olan inamı günü-gündən zəifləyir. Vətəndaşlar banklarda olan vəsaitlərini dollara çevirməklə özlərini mövcud risklərdən qorumağa çalışır ya da bankdakı əmanətlərini geri çəkirlər. Ekspertlər isə bu haqda narahatlığa əsas olmadığını diqqətə çatdırırlar. Məsələ ilə bağlı yeni sabaha açıqlama verən iqtisadçı ekspert Rəşad Həsənov bildirib ki, bu mövzuda sürprizlərin olması istisna deyil, bu kimi hallar mümkündür. Müəyyən dövrlərdə depozitlərin valyuta strukturunda dəyişmələr baş verə bilər. Bu, bazarda yaranan meyllərdən qaynaqlanır və ya valyuta depozitlərinin həcmində müxtəlif səbəblərdən bir neçə dəyişiklik baş verir. Ənənəvi hal daha çox yay aylarında, turizm mövsümü dövrlərində müşahidə edilir. İndiki şərtlər içində düşünmürəm ki, müvafiq təzyiqlər devalvasiya yarada biləcək səviyyədədir. Hazırda Azərbaycanda bütün iqtisadi faktorlar onu göstərir ki, hökumət əgər üzən məzənnə rejiminə keçərsə, manat güclənəcək. Ola bilər ki, bazarda bir neçə həftə fərqli nəticələr görülsün. Ancaq sonraki mərhələlərdə manat möhkəmlənəcəkdir. İqtisadi faktorlar, neftin qiyməti, tədiyə balansı, ticarət saldosu, strateji valyuta ehtiyatlarının həcmi kimi faktorlar faktiki olaraq, eyni zamanda hökumətin verdiyi mesajlar onu deməyə əsas verir ki, hökumətin də fikri manatın məzənnəsini sabit saxlamaqdır. Bütün bunlar hazırda devalvasiya üçün heç bir risk olmadığını sübut edir. Devalvasiya yalnız Mərkəzi Bankın qəbul etdiyi və yaxud hökumətin hansısa dairələrinin təsiri ilə qəbul olunan qərar nəticəsində mümkündür. Sosial təsisatlar da kifayət qədər böyükdür. Son 2 ildə ciddi inflyasiya göstəriciləri ilə bazarda qiymətlər bahalaşdı. Bu il şans yaranıb ki, inflyasiya müəyyən qədər nəzarət olunan çərçivəyə endirilsin. Bu şərtlər daxilində diktə edilən devalvasiya qərarı inflyasiyaya mənfi təsir edib, onu artıra bilər. Bu da arzu olunmazdır. Biznes və maliyyə sektoru, vətəndaş, hətta dövlətin özü belə buna hazır deyil. Devalvasiya Azərbaycana indiki şərtlər daxilində böyük iqtisadi dividendlər vəd etmir. Bütün bunlarla yanaşı, sürprizlərin olma ehtimalı da var. 90% gözlənti ondan ibarətdir ki, ümumiyyətlə bu il ərzində ciddi təzyiq yaranmasa, kənar faktorların təsiri ortaya çıxmasa devalvasiya olmayacaq. İqtisadçı ekspert Eldəniz Əmirov isə qeyd edib ki, devalvasiyanın olması üçün ölkədə heç bir zərurət yoxdur. Dollara olan tələbin artması düşünürəm ki, hazırki məqamda daha çox psixoloji faktorlardan qaynaqlanır. İdxalın artmasını səbəb kimi göstərilməsi və birbaşa onunla əlaqələndirilməsi tam özünü doğrultmaya bilər. Buna səbəb idxal üzrə olan göstəricilərlə dollara olan tələb arasında düz mütənasiblik yoxdur. Psixoloji təsirlərdən dolayı insanların bəzi hallarda öz əmlaklarını sataraq, həmçinin bəzi hallarda manatla olan depozitlərini dollara çevirməsi kimi hallar yaşanır. Burada Mərkəzi Bank tərəfindən qeyd etdiyim kimi valyuta intervensiyası həyata keçirilə bilər. Ancaq birbaşa yox, verbal intervensiya metodu olar ki, bunu da psixoloji gərginliyin azaldılması üçün atılan addım kimi qiymətləndirmək mümkündür. Devalvasiyanın olub-olmayacağı ilə bağlı rəsmi açıqlama dollara olan indiki tələbi və yaranmış gərginliyi azalda bilər. Ancaq bu haqda dəqiq xəbər vermək olduqca çətindir. Əgər üzən məzənnə olsaydı, həmin sualı cavablamaq üçün ehtimal yuxarı səviyyədə olardı. Ancaq bu vəziyyətdə manatın məzənnəsi Mərkəzi Bankdan birbaşa asılıdır. Belə bir durumda onların hansı qərarı verəcəyi barədə öncədən proqnoz vermək çox çətindir. Bir məsələni də qeyd edim ki, hazırda ölkədə devalvasiyanın olması üçün zərurət yoxdur.